şəkildə hərəkətdə olan tır yanıb. Türkiyə vətəndaşına məxsus bu yük avtomobilində hələlik adı açıqlanmayan xeyli məhsul olub. Yanğın hadisəsi Yevlax-Zakatala-Gürcüstan magistral yolunun Şəki rayonunun Cayqara-Qoyunlu kəndi ərazisinə keçən hissəsində baş verib. Belə ki, hərəkətdə olan tır markalı yük avtomobili anidən alışıb və tez bir vaxtda alovlanma sürətlənib. Havanın küləkli olması yanğını daha da alovlandırıb. Əraziyə Yevlax və Şəki rayon dövlət yanğından mühafizə hissələrinin yanğın söndürən texnikaları və şəxsi heyətlər cəlb olunub. Yanğın nəticəsində yük avtomobilinin ön hissəsi yanaraq yararsız vəziyyətə düşüb. Yanğın hadisəsinin baş vermə təfərrüatları müvafiq orqan tərəfindən araşdırılır.